Gözün aydın vətən, gözün aydın Azərbaycan, gözün aydın bütün dünya Azərbaycanlıları. Qarabağda həyatını itirən bütün günahsız insanlar, gözün aydın Gəncə, gözün aydın Bərdə, gözün aydın Xocalı, 613 günahsız insan, gözünüz aydın. Qarabağda 30 ildə düşmən gülləsinə tuş gələn bütün günahsız insanlar, ruhunuz şad olsun. Qarabağ savaşında canından keçən igid Azərbaycan əskəri, ruhun şad olsun. Şuşa azad olundu. Ali Baş Komandan İlham Əliyev bir qədər əvvəl xalqa müraciət Mühteşem qələbə xəbərini çatdırdı. Bütün dünya Azərbaycanlarının gözlədiyi bu xəbər idi. Təşəkkürlər İgid Azərbaycan əskəri, təşəkkürlər Ali Baş Komandan bu mühteşem qələbə xəbərinə görə. Şuşanın azad olunması bizim Qarabağdakı qələbələrimizin tacıdır. Şuşanın azad olunması bizim Qarabağdakı qələbələrimizin zirvəsidir. Şuşa, azadsan, azadsan Şuşa, biz sənə gəlirik. Dünyanın ən gözəl xəbəri.